Ümumiyyətlə, namazın özü, ibadətin özü nədir? Niyə getməliyəm? Məlum deyil. Daha doğrusu, bunları hesablamaq. Hakimiyyətə gəlmək üçün və bu... Türkiyə və Azərbaycanı... Bu məsələ sadəcə olaraq mənim tam gəlir. Sizdə nətər mexanizm qurublar? Həftəyə Klassik Azərbaycan Xalq Klassik Xalq Cəbhəsi Partiyasının sədri Mir Mahmud Mirəlioğlu ilə birlikdə yekun vuracağıq. Xoş gəlmisiniz Mir Mahmud bəy. Hoş gününüz olsun Mahir bəy, sizi və izləyicilərinizi salamlayıram. Hər vaxtınız xeyir olsun hörmətli xanımlar və bəylər. Allah şəhidlərimizin qisasını almaqla onların ruhlarını şad etməyi bizə nəsib etsin. Allah qazilərimizə təcili şəfa versin. Ordumuz müzəffər, əskərimiz qalib olsun. Cüməniz mübarək olsun. Dualarınız, ibadətləriniz, itaatləriniz qəbul olsun inşallah. Təxminən 2 aylıq fasilədən sonra Mir Mahmud bəy efirimizin qonağıdır. Axırıncı dəfə səhv eləmirəmsə sentyabrın 22-sində bizim qonağımız oldunuz Mir Mahmud bəy. Ona görə də soruşmalı söz, yəni müzakirə ediləsi məsələ çoxdur. Amma bu müzakirəyə keçməmişdən əvvəl təbii ki mən bu başa çatmaqda olan həftəni özümüz üçün xoş olmayan həftə adlandırardım. Çünki noyabrın 16-sında sərhəddə baş verən təxribat nəticəsində biz 7 şəhid verdik. 7 evə, ocağa düşdü, alov düşdü və düzdür, bütün Azərbaycan yandı, qovruldu, amma hər halda o ağrı, acı daha çox həmin 7 aylıya aiddir. Və çox təəssüf ki, bir il əvvəl deyilmişdi, müharibə bitdi, hər şey yerində gedəcək, hər şey qaydasında gedəcək. Amma zaman göstərdi ki, heç də belə deyil və hətta bundan sonra da yenə də şəhid vermək ehtimalımız var. Çox təəssüf ki, Mir Mahmud bəy, son insidentə qısaca qiymət verin, nə baş verdi? Başlanızdan sizin dediklərinizə də sürətlə deyim, münasibət bildirim, üzr istəyirəm. Biz həftəyə yekun vura bilmərik, amma öz söhbətimizdə nəsə gəzişmələr edəcəyik. Həftəyə yekun vuracaq inşallah Allahın özü və millətimiz, ordumuz Allahın köməkindən belə olacaq. Və baş verənlərin əslində bu həftənin özünün ağırlığı yox. 10 noyabr 2020-ci ildən sonra bütün bizim həftələrimiz də, günlərimiz də belə ağır keçməkdədir. Həm o zaman tapılmayan şəhidlərimiz vardı, onlar tapıldı, bunlar vardı və həm də bir üç tərəfli bəyanat oldu. Bu bəyanatın da bizə xeyli ziyanları var və bu gün də bu davam etməkdədir. Bu son şəhidlərimiz də əslində bir ona işarədir ki, biz illərlə deyirdik hər zamanda, artıq son bir ildə hər gün deyirik ki, şəhidlərimizin qisasını almaqla onların ruhlarını şad etmək lazımdır. Allahdan bu duanı istəyirik. Qazilərimizə deyək ki, şəfa diləyirik və nə qədər dövlətimiz var, nə qədər ordumuz var, nə qədər bizim dostumuz və düşmənimiz var, o qədər də ordumuz olduğu qədər. Dünən olan şəhidlər kimi, yəni konkret 16-sında olan şəhidlər kimi, bugün də şəhidlərimiz olacaq, sabah da olacaq bu şəhidlərimiz və belə də olmalıdır. Amma bunu sayın azaltmaq lazımdır. İşlərimiz elə qurulmalıdır, diplomatiyamız elə olmalıdır, siyasətimiz yanlışlardan uzaq olmalıdır, təmizlənməlidir, doğru dürüst siyasət yürüdülməlidir, millətin və dövlətin mənafeyinə uyğun və onun dövlətimizin maraqlarına uyğun siyasət yürüdülməlidir ki, şəhidlərimiz az olsun, şəhidlərimiz olmasın. Məhz şəhidlərin xəbəri gələn gün Milli Məclisdə bəzi millət vəkilləri ayrı-ayrı məsələlər ətrafında müzakirə apardılar. Burada bəziləri kirayə pulun artırılmasın təklif elədilər, bəziləri dövlət büdcəsi hesabına Milli Məclisdə çalışanlar üçün ev tikilməsini, maşınların yenilənməsini. Məhz həmin gün belə təkliflərin irəli sürülməsi nə idi? Ayrı-ayrı adamların mənəvi, əxlaqi keyfiyyətlərinin yerində olmaması, yoxsa bütövlükdə bu Milli Məclisin sifəti budur? Məncə orada bir neçə millət vəkili var. O millət vəkillərinin olduğuna görə də ora Milli Məclisin binası adlandırılmalıdır. O Milli Məclisin binasında olan təyin olunanlar, orada işləyənlər, işə götürülənlər, dövlət qəbul komissiyası var da, orada həm də dövlət imtihanı verilir, yəni məmurların seçilməsi filan, ona bənzər bir məsələdir. Və ona görə də burada bir neçə millət vəkili də bunun fərqində olmalıdır. Onun adı belədir, oranın, siz dediyiniz məsələnin adı. Bunların öz planları var, nəyin necə olmasını nasıl olmayacaq, iş planına uyğun olaraq belə nəzərdə tutublar və yaxud 3 dəqiqəlik danışacaqlar, hansı məsələləri deyəcəklər, adını çəkdiyiniz və çəkmədiyiniz məsələləri, milli məsələ, dövlət məsələsi və s. bunlar indi yəqin 100-cü plandadır və heç bəlkə də yoxdur. Gözlənilməz və ekstremal şəraitə bizim nə siyasətçilərimiz,
yəni iqtidarımız, nə də onun təyin elədiyi Milli Məclis hazır deyil. Bu da bir ekstremal şərait idi və bu şəraitin də başlanğıcda işi bundan ibarət olmalı idi. Milli Məclis neynəsin ki, burada olan adamlar və o binanın nə günahı var, buradakı adamların nə günahı var ki, bunlara bir təyinat veriblər, bilmədikləri işlə məşğuldular. Və bu bilmədikləri işdə onları çıxılmaza salır. Və orada Milli Məclisin məsələn rəhbəri var, Sahibə xanım Qafarova. Xanımlar haqqında heç nə mənfi danışmaq olmaz. Bu bizim törələrimizə də uyğun deyil, ədəbimizə də uyğun deyil. Amma xanım özü bir siyasətdədir. Ona görə də onun haqqında danışmaq lazımdır. Bizim deməli Moskvanın bizə münasibəti bəllidir, xanımın Moskvaya münasibəti bəllidir. Rusun bizə münasibəti bəllidir, bu Sahibə xanımın Rusa münasibəti bəllidir. Və bundan əlavə həm də onun Primakov olan hörmət və ehtiramı bəllidir. Primakovun Azərbaycan tarixində gördüyü işlər də hər kəsə bəllidir. Və bizim deyək ki, mədəniyyət mərkəzimiz var, bizim ərazimizdə yerləşən, mədəniyyət bizim deyil, o düşmənimizindir. Rusiya səfirliyinin mədəniyyət mərkəzi, nə bilim, deyək ki, Ocağnizatın bir mədəniyyət mərkəzi. Nə qədər mədəniyyət mərkəzləri var, hamısı da bizim əleyhimizədir. Və orada deyirlər, təzə bir təyinat olubdur və təzə təyinatın da sahibi Putin təyin eləyib və ora bir daşınakı təyin eləyib. Onun da İlham Əliyevə də Azərbaycana da dövlətə də münasibəti bəllidir. Onun üçün də orada deyilənlər və edilənlər həm iş planına uyğundur, həm də oradakı bu məsələləri müzakirə edənin mahiyyətinə. Oradan qeyri-adi bir şey axtarmağa ehtiyac yox. Aydındır. Yəni, məsələ, siz belə başa düşdüm, yəni bu ritorikanızdan, məsələ, bu Milli Məclisdən faydalı yəsinə gözləmirsiniz. Yox, niyə ki, özləri üçün faydalı olar. Yox, millət üçün mənə deyəcək. Millət üçün faydalı olmaq məsələsi bütövlükdə biraz çətin sualdır. Və bu, o sualı onların özlərinə də versəz, əgər özləri də çətini çəkərlər. Bunların bilmədikləri şeyi, mahiyyətlərini biz niyə tərizah eləyək ki, onlara onlar budur və yaxud bu deyil. Bizim gözləntilərimiz, və öz adıma deyirəm bunu və öz seçicilərim adına deyirəm, məsələn, vaxtı ki, mənim seçicilərim də olub, partiyam adına deyirəm bunu və mənsub olduğum düşərgə adına deyirəm ki, onlardan özlərinə gözləməyini bilmirəm, biz heç də gözləmirik. Aynen. Bu həftə həm də Milli Dirsəliş gününün növbəti il dönümüydü və 1988-ci ildə baş verən həmin hadisələr, yəni noyabrın 17-sindən başlayıb ta dekabrın 5-inə qədər davam edən və bunları dağıdılmaqla, yəni zorakılıqla bitən həmin hadisələrə yenə fərqli münasibətlər oldu, yenə təftişçilik başladı, yenə bəzi adamlar meydana çıxıb dedilər ki, orada lider mənəm və sizin özünüzə lider saydığınız, yəni mənəvi lideriniz Əbülfəz İlçibəylə bağlı yeni açıqlamalar oldu. Ümumiyyətlə, Mir Mahmud bəy, niyə hər dəfə belə tarixi hadisələr vaxtı Azərbaycan cəmiyyətində ciddi fikir ayrılıqları başlayır və hər kəs sanki o hadisələrin yaxşı tərəflərini özünə götürməyə çalışır, pis tərəflərini isə özündən kənara atmağa çalışır? Milli Dirsəliş günü münasibətilə efirdə oldum, təbrik elədim hər kəsi və ora hətta məsələlər belədir. Biz 33 ili tamam oldu bu il və həm də bir tarixi hadisənin də 32 ili tamam oldu. 17 noyabr 1988-ci ildə Milli Dirsəliş günü idi və Azərbaycan üç rəngli bayrağı Gültəkin ananın öz əlləri ilə ayrı-ayrı parçalardan tikdiyi və adını yazdığı bayrağı meydana gətirmişdi. O bayrağı mən nümayiş elətdirdim 2-3 gün bundan qabaq efirlərdə və o bayrağla da bağlı müxtəlif fikirlər var. Sonra adamların özləri ilə də bağlı fikirlər var və s. var. Digər bir hadisə oldu, həm də 1989-cu il 17 noyabrda ilk dəfə Azərbaycan insanı, o Milli Dirsəliş gününün birinci il dönümündə Azərbaycan Xalq Cümhuriyyətinin dövlət himnini dinlədi. Himni ilk dəfə onu da dinlədi kütləvi şəkildə. O himni həm də imkan daxilində hər kəs biraz yamsılayaraq, biraz bilənlər, əzbər bilən yox idi. Yəni onun da 32 ili tamam oldu ki, biz artıq onu təqdim elədik Azərbaycan cəmiyyətinə. Niyənin cavabı budur. Niyə belə olur? Bu Milli Dirsəliş günü olsa da, bu insanların bu cür danışıb və deyək ki, o təftişçiliyi ilə məşğul olan insanların Milli Dirsəliş gününə aidiyyəti yoxdur. Məsələn, mən danışanda belə danışıram ki, birinci mitingi keçirən, ilk mitingi aparan, bu mitingdə ilk iştirak eləyən tələbələrin, adı bilinməyən, adı bilinən bütün hər kəsin qarşısında bizim borcumuz var. Mən belə danışıram. Bu mənim məsələyə yanaşmamdır. Yeri gəlmişəm, siz o hadisələrin arasındaydı, siz də var idiniz sadəcə orada. Sadəcə orada milyonlardan biri də mən idi, belə deyək. Və o cümlədən də o milyonların ora gətirilməsində bu və ya digər dərəcədə öz təşkilatımla, öz şəhərimlə, kollektivimlə gətirdiyim adamlar vardı. Belə bundan o tərəfə bir məsələ yox idi.
Yəni bu belədir. Orada milli dirsəliş günündə o milyonlarla insanın iştirak elədiyində hər birimiz bir zərrə idik milyonların içində. Ha, bu zərrənin biri daha güclüydü, biri aparıcıydı, biri miting aparırdı, birinə söz verirdilər. Onda belə çıxır ki, kim orada indi bu yaxında bir nəfər danışırdı, belə biraz da ağzı göyçəkliyə deyirdi ki, azadlıq meydanını da onlara mən vermişəm deyirdi. Başqa-başqa belə havalar gəlirdi. Bu adamlar o ümummilli havadan yox, özlərinin şəxsi havasından, havalanmalarından hələ də ayrılmayıblar. Bunu da belə qəbul eləmək lazımdır. Mən elə gəlir ki, hər kəsi olduğu kimi qəbul eləmək lazımdır. Biri təftişçidir. Biri ümumiyyətlə bu məsələlərə elə baxır ki, ondan başqası yoxdur. Bir başqası hesab eləyir ki, o zaman baş verən hadisələr vardı. Məsələn, zamanın ən aparıcı adamlarından birisi olan adamın atası qoyun oğurlamışdı. Amma onu milis, o zamanki milis elə eləyirdi ki, bu olmaz da belə elə və açıb buraxdırırdı filan. Adamlar belə şeylərdən məsələn danışmağı ayıb sayırlar, danışmırlar. Başqaları da gəlir ki, yox, elə buranın yəsi məndim. Birinci mitingi kim aparmışdı, bəllidir. Miting hardan başlamışdı, bəllidir. Onların hər birisinə, yaşayanlara təşəkkür edir. O, bizim Azərbaycan çağdaş tarixinin qızıl səhifəsidir. Orada Ənvər Əliyev də var. Yəni, başlanğıc üçün danışır da bunu. Orada tələbələr də var. Orada yurt təşkilatı var, tələbə təşkilatı var. Nemət Fənahov da var. Gəlirəm, ardıcılığına gəlirəm. Yəni, bunların mütləq demək lazımdır. Ardıcılığına sonra gəlir Sabir Rüstəm Xanlı da var. Əbülfəz Elçi bəy də var. Və sonra bu olanların ardıcılığı ilə hamısı. Həm də hardadılar. Adam vardı ki, üzr istəyirəm, orada çıxış eləyəndən sonra öz çıxışını yazırdı və Azadlıq radiostansiyası da bunu yayımlayırdı. Özü deyirdi ki, görün mən necə danışmışam. İndi necə danışmış, bu cür başlamışdı hər kəs. Sonradan da indi biri təftişçiliklə məşğuldur, biri işverənliklə məşğuldur, biri tarixə ləkə atmaqla məşğuldur. Amma adını çəkdiyim və çəkmədiyim adamların hamısı o şanlı tarixin özünə məxsus səhifələridir. Sonra isə başlayır Rusun DTK-nın Dövlət Təhlükəsizlik Komitəsinin həm fəaliyyəti başlayır, təftişliyi, başqa şeylər başlayır, həm də digər hallar başlayır. Meydan başladı, meydan bitdi, meydan dağıdıldı. Meydandan iki gün sonra bilirsiniz, Spitak'da zəlzələ baş verdi və o meydanda olan adamların, deməli əksəriyyəti də 1365 adam Azərbaycandan zorla, güclə göndərildi ki, zəlzələnin dağıntılarının nəticələrini aradan qaldırmaqdan ötürü Azərbaycan insanı getsin orada bu işlə məşğul olsun. Hə, indi orada, məsələn, mən getdiyim bizim 72-77 nəfərin rəhbəri Balasyan idi. Bakıdan göndərilirdi, Axuryan rayonuna göndərilirdi, orada dağıntılar aradan qaldırdı. Yəni siz də dolayısıyla ermənilərə kömək eləmişsiniz də? Belə çıxır. Yox, biz kömək eləməmişik. Biz onların o vəziyyətində ora göndərilmiş adamlardan biriyik. Nə tək kömək eləyə bilərik? Yəni yanımda olmusunuz ən azı. Qətiyyən. Təskinlik vermişsiniz, ruh vermişsiniz. Ölməyəcəksiniz, diriləcəksiniz, yaşayacaqsınız. Bizə ərazi iddialar irəli sürəcəksiniz. Vahid bəy, əlində fürsət düşdü, elə deyil. Yəni biz orada olanda özümüz, öz çadırlarımızda, hərbi çadırlarımızda belə deməli, hücuma məruz qalmışıq. Orada olanda o təyyarə, partladılan təyyarə var. O təyyarə bizim təyyarəmiz olub. Mən üç gün o indiki Tağıyev, o zamanki Nasoslu hərbi aerodromunda üç gün orada qalandan sonra evimizə getmişik, 8 nəfər yaparmışıq. Heyətin tərkibində dəyişiklik olduğuna görə, azaldığına görə, tam tərkibdə olmadığına görə başqa bir heyət ora qoyublar, göndəriblər. Amma buradan Bakıdan, deməli, mülki müdafiə xətti ilə, o zamanki hərbi komissarlıqla təbii Moskvaya bağlıdır bunlar. Bizi ora göndəriblər, məcburi göndəriblər. Göndəriblər dağıntını aradan qaldırmaqdan ötürü. Biz də bizi 18 saat bizi məcburən paltar geyindirə bilməyiblər. Başqa hallar olub. Bundan əlavə həm də o olub ki, üzr istəyirəm, bizim köməyimiz, adımız ola bilməz. Biz sadəcə olaraq ora göndərmişik. Biz yəni əlimizi ağdan qarıya vurmamışıq. Lapatqa ilə, lomla nə iş görmək olacaqdı ki, orada onsuz da hər yer dağıdılmışdı. Sadəcə olaraq yeni bir işlər oldu. Bir təyyarə də, bir il-76-nın da tərkibi məhv edildi bizim adamlarımız. Deməli, qətlə yetirdilər. Şəhid oldu. Bir Fəxrəddin Babayev qalmışdı və ondan başqa hamısı şəhid edildi. Bundan başqa başqa hallar da oldu və nəhayət deməli, Azərbaycan hökuməti öz yanlışını başa düşdü. Gec də olsa başa düşdü. Biz orada bir iştad görüb eləmədik. Biz orada özümüzü qorumaqla, müdafiə eləməklə məşğul olduq. Və salam. Mirmahan bəy, siz kifayət qədər şifrəli danışırsınız və bu siyasətçi kimi təbii ki, sizin manevrinizdir. Mənim buna bir, yəni, qarışacağım yoxdur əlbəttə. Mən bunu sizə irad tuta bilmərəm. Amma mənim də aparıcı kimi vəzifəm konkret suallara cavab tapmaqdır. Deməli, Zərdüşt Əlizadə Əbülfəz Elçibəyi növbəti dəfə ittiham eləyir və belə hesab edir ki, Əbülfəz Elçibəy mərhum kənardan idarə olunurdu və mən onun sözünün davamı olaraq, yəni sözünün davamını da çatdırmaq istəyirəm. Deyir ki, Əbülfəz Elçibəy mənə deyirdi ki, sənin atan Məmməd Mübariz Əlizadə agentdir.
Yəni KGB agentidir, DTK agentidir və mən də bunun qarşılığında təklif elədim ki, Əbülfəz bəy gəlin DTK arxivlərini açaq və görək ki, kim kimdir, lakin AXC müsavat iqtidarı buna reaksiya vermədi. Bu məsələdə belə deyə, indi xeyli yaşlı başlı adamdır Zərdüşt bəy. Kifayət qədər də təcrübəsi var, yaşı var. Bu el arasında məşhur bir misal var, deyirlər ki, cavan uşaqdır, ağlı kəsmir, cavandır, beyni qandır, qocalıb sayəsi gedib. Yəni unudub belə deyə. Amma bu nə cavanlıqda, nə uşaqlığı mən onu görə bilmərəm, yaşca məndən böyükdür. Nə də indiki yaşında öz deyək ki, o bildiklərini və mövqeyini qətiyyən dəyişməyib. Yəni elə Elçi bəyə münasibətdə necə vardısa o cürdə qalıb. Bu da bir açığı belə deyək ki, o kəskin və mənfi münasibətdə olsa, düşmən münasibətdə olsa, hər halda xüsusi qeyd edilməlidir. Qeyd edilməlidir ki, adam mövqeyində sabitdir. Yəni düşməndir, amma sabitdir mövqeyində. Atası Məmməd Mübariz Elçi bəyin əleyhinə məhkəmədə ifadə verən, üzünə duran adamlardan birisi olub. Yəqin onda deyib. Deməyib onu. Elə ifadə eləməyib, lakin deyib ki, Əbülfəz bəy ona deyib ki, və orada Elçi bəy də son sözdə və ona bu məsələyə Məmməd Mübariz müəllimin çıxışına münasibət bildirəndə bəy təklif eləyib ki, qoy mənim vaxtımı da ona verin, qoy biraz da özünü ifşa eləsin. Belə. Kənardan Elçi bəyin yanında olanlar, Elçi bəyin komandasında olanlar, əgər o komanda var idisə, hələ o da böyük bir sual aldım. Hə, indi mən yenə də deyəcəksiniz, şifrəli danışdım belə də. Ya, var idisə, bu komandada görüb ki, Elçi bəyi kənardan idarə eləmək nə deyil, Elçi bəyə söz deyib qəbul etdirmək çox çətin məsələdir. Ona görə yox ha, yəni o ki, ağıl kəsəndir, onu birinci Elçi bəy özü deyir. Yox, əgər bu məsələ belə kimsə tapıbdır, yeni tapıbdır filandır və bu da məntiqlidir, elmidir, onu da Elçi bəy müdafiə eləyəcək, mütləq bu məsələ belədir. İndi bu dəyişməz bir düşmən münasibəti var. Həm də indiki halda bu məsələ belədir və bunlar hətta kitab da yazdılar, nə bilim, bunun Rusça olan kitablar da var, başqaları da yazdılar, dedilər bunu. Bu məsələ bitməli bir məsələdir əslində, amma nə deyirlər, çamur atkına, sonra o çamuru təmizləməklə də adamlar məşğul olsunlar. Və bu adamlar Azərbaycan Xalq Cəbhəsi yaradılanda öz istəklərinə çata bilmədiklərinə görə, öz istədikləri adamı sədir seçə bilmədiklərinə görə, KGB-nin namizədini sədir seçə bilmədiyinə görə, və bu fikirdədirlər belə. Amma onlar bizim üçün Elçi bəyə nə münasibətdə olmasına nasıl olmayaraq, birinci idarə heyəti, AXC-nin birinci idarə heyəti, ikinci idarə heyəti Azərbaycan çağdaş tarixində, Azərbaycan Milli Azadlıq Hərəkatında müstəsna xidməti olan ilk siyasi təşkilat yaradan adamlardır. O sonra da partiyaları yaradıblar, pərəmpərən düşüblər, hər kəs özünə partiya yaradıb, axırda qalanlar da yaratdılar. Yəni birinci və ikinci idarə heyətində yadımda qalan iki adam partiya yaratmayıb. Bir Arif Paşayev, bir də Rəhim Qaziyev. Qalanlar hamısı partiya yaradıblar. Yəni bəlkə yenə də kimisə yanlış dedim. Hə, bir Sabit Bağırov da var, o da yaratmayıb. Nəcəfov da yaratmayıb. Yəni digərləri, Allah ölənlərə rəhmət eləsin, qalanlara can sağlığı versin, uzun ömür versin. Bunlar Azərbaycan tarixi üçün elə işlər görüblər ki, Azərbaycan dövləti üçün, Azərbaycanın milli mücadiləsində elə iş görüblər ki, onun qiyməti 100 il sonra da, bəlkə də 500 il, 1000 il sonra da deyiləcək, tarixdə bu mütləq qalacaq. Amma Zərdüşt Əlizadə və digərləri bu məsələdə olan adamlar özləri də nə dediklərinin, nə etdiklərinin, nə də bu tarixi bir missiya yerinə yetirlər, onun fərqində deyillər, hətta onu özləri üçün qiymətləndirə bilmirlər. Elə adamlar var ki, onların, məsələn, danışırlar, mən onların danışığından auditoriya üçün, cəmiyyət üçün, dinləyənlər üçün deyirəm, tərcümə elədim sizin dediklərinizə, belə demək istəyir, adamın xoşuna gəlir. Ki mən onun tərcüməsi oldum. Amma elə adam, həmin adamların bəziləri indi elə danışırlar ki, dediklərini onların özləri üçün tərcümə eləmək lazımdır ki, sən öz dediyi özündə başa düş. Mir Mahmud bəy, hərçənd ki, siz həmin vaxt dövləti vəzifədə deyildiniz, yəni bir illik iqtidar dövründə, amma yenə də mənə elə gəlir ki, bu suala heç olmasa üstündən xeyli ötsə də cavab verə bilərsiniz. Niyə həmin vaxt DTK-nın arxivləri açılmadı? Doğrudan mı vətəndaş müharibəsi olacaqdı? Onsuz da vətəndaş müharibəsi oldu da və həmin vətəndaş müharibəsinin daha doğrusu kiçik fraqmenti oldu və onun da nəticəsində AXC müsavat iqtidarı hakimiyyətdən getdi. Nə idi çəkindirən həmin vaxtki iqtidarı bu əməldən? Və şəxsən mənə elə gəlir ki, kommunistlərlə işbirliyi ilə yanaşı həm də həmin əməl iqtidardan getməyin əsas səbəblərindən biri oldu, arxivlərin açılmaması. Mən oradan bölüşmürəm onu, hesab eləmirəm ki, o əsas aparıcı amildir. Adətən istər sual, istər cavab, istər müzakirə olunan konkret mövzu bir imtihan xarakterli olur, bir də öyrənmək xarakterli. Həm öyrətmək, həm də öyrənmək xarakterli olur.
Deməli bu arxivlərin açılmasının əsas deməli açılmamasını xüsusi bir argument kimi, əsas fakt kimi göstərənlər sadəcə onu biraz bəkdən ona görə deyirlər və hər gün deyirlər, hər zaman deyirlər, hadisələrin, tarixi hadisələrin il dönümündə deyirlər ki, yəni biz ora ait deyilik. Bunu faş eləməkdən ötürü deyirlər ki, arxivlər açılmadı, arxivlər açılsaydı görərdiniz kim kimdir. Bunlar ona görə bunu bəkdən deyirlər ki, bu arxivlər açılsaydı bunların özləri də oradan çıxacaqdı. Buna görə deyirlər bunu. Mən də belə iddiadayım. Bu da sizin dəliliniz. Amma məsələ budur ki, Azərbaycan hakimiyyətinin, Elçibəy hakimiyyətinin devrilməsinin səbəbi arxivlərin açılması deyildi. Rus qoşunlarının buradan çıxarılmasıydı, Azərbaycanın müstəqilliyinə çox böyük bir kurs götürülməsiydi. Azərbaycan hətta, üzr istəyirəm, indi bugün heç kəs heç nə deyə bilmir və eləyə bilmir. Bu adamların özləri, Azərbaycanın dövlətini təmsil edənlər Azərbaycan dövlət dilini bilmirlər, bilirlərsə danışa bilmirlər, bunu bilmirlər. Elçi bəy Helsinki-də çıxış edəndə dedi ki, aparıcı dillərdən birisi də BMT-nin danışıq dillərindən biri də türk dili olmalıdır mütləq və bu belə də olmalıdır. Buna görə idi, qoşunların çıxarılmasına görə idi, müstəqilliyin başlanması və insanlarımızın azadlığı dadmasına buna görə idi və bu həm də sındırılmayan xalqa görə idi. Bax, o xatırlatız, Milli Dirsəliş Günü 20 yanvara görə idi. Bütün bunların hamısı bunlara görə idi. İndi ola bilsin, orada kimsə də elə hesab eləyir. Onu da mən təbii qəbul edirəm, etiraz eləmirəm. Amma mən onu saymıram ki, arxivlərin açılmaması hakimiyyətin devrilməsinin yəni, əsas təbəbi olmaq. Yəni, siz təbii özünüzdə o suala cavab tapa bildinizmi ki, niyə bizim, yəni bizim deyəndə təbii ki, sizin liderinizin dövründə həmin arxivlər açılmadı? Onun cavabını Elçi bəy verir. O cavab o qədər tutarlıdır ki, biz bundan məşğul olmayanda da, biz dünyamızı dəyişəndə də o cavab aktual olacaq. Sizin sualınıza mənim verdiyim cavab tutarlı cavab olmayacaq. Elçi bəy buna cavab verib. Orada bir məsələ yaddı, üzr istəyirəm. Argumentdən yalnız kiçicik biri vətəndaş müharibəsi məsələsidir. Elçi bəy bunu bilirdi. Elçi bəy də onda soruşacaqdılar ki, bu nə komandadı yığmısan bura? Zərdüş orada düz deyir Zərdüş bəy. Orada bəzi məsələlər var. Yəni Zərdüş bəy də oradadır, o başqaları da oradadır, digərləri də oradadır. O cümlədən belə bunu deyə bilərdilər. Yəni bu komandanın içərisində bununla biz yeni şey açmırıq. Amerikada kəşf eləmirik. Bir neçə müddət bundan qabaq, səfərə məsələn bir il yarım bundan qabaq Sülhəddin Əkbər bu barədə geniş danışdı. Çox böyük bir belə bir skandala səbəb oldu. Yəni o da təxminən şifrəli danışıqda biraz bir az Davud Əmir Mahmud bəy yəni. O da elə şifrəli danışıqdı. Qətiyyən o bu dəfə çox aydın danışdı və sonradan da indi ardınca getmədi. O konkret adlar çəkildi, gəldi. Amma kəş həmin aydınlığı, kəş həmin o mövqeyini AXT müsavat iqtidarı dövründə hakimiyyəti qoruyarkən də göstərəydi. Yəni mən fikirləşirəm. O da ola bilər, o da demək olar onu da. Amma indi kimə, haçan nəyi necə bildirməyi onun özü seçib deyirdi. Mən aydındır. Mir Mahmud bəy, Tərtər hadisələrinin müzakirəsində, Tərtər hadisələrinin ictimailəşməsində xüsusi fəallıq göstərən adamlardan birisidir və bildiyim, gördüyüm qədərilə Qurban Məmmədov Azəri Freedom kanalında ən çox çıxış eləyən siyasətçilərdən birisidir. Yəni ən azı bir neçə çıxışa mən qulaq atmışam. Hazırda bu məsələ ətrafında yaranan indiki durumu necə qiymətləndirirsiniz? Vaxta bundan irəli gedə bilərmi bu müzakirələr, yoxsa elə burada da qalacaq sadəcə Qurban Məmmədovun fəallığı çərçivəsində, Qurban Məmmədovun bu məsələnin nə dərəcədə aktuallaşması çərçivəsində qalacaq, bununla məhdudlaşacaq və bu hadisənin gerçək günahkarları cəzalanmayacaq? Bu məsələdə bölüşmürəm sizinlə o tərəfini ki, burada mənəm daha çox danışan, məndən də çox danışanlar var, siyasətçilər də var. Partiya sədrləri bu elə məsələdə olsun ki, azdır, heç danışmırlar. Biz mütəmadi danışdıq, öncədən də bunu bildirdik münasibətimizi. Bu sadəcə olaraq bu aktuallıq kəsb elədiksə və həm də aktuallığını itirmədiksə, burada yenə də danışdıq. Məncə bu məsələlər artıq nöqtələnir. Artıq sonudur məsələlərin. O mənada ki, artıq Avropa Şurasında məsələ var, məruzəçi var. Və ona görə də son baş verənlərdən ən mühümü də budur ki, bu hərbi prokuror Vəliyev, Xanlar Vəliyev bu məsələyə yenidən aydınlıq gətirib, özü-özünü təkzib eləyib, özü-özünü deyək ki, əvvəl dediyinin tamamilə əksini danışıb, köməkçisini satıb, mavilini satıb, baş prokurorun o zamanki birinci mavilini satıb, yəni əlinə keçən hər kəsi, yadına düşən hər kəsi satıb.
Və deyib ki, burada da özün demək günahsız göstərməkdən ötürü öz aləmində həm də tutarlı bir hazırlıq yapıb ki, Avropa Şurasına cavab veriləndə bunun tezislərindən istifadə edilsin. Azərbaycan hakimiyyəti buna münasibət bildirsin. Amma özünü çox belə çıxılmaza salıb bundan da və ortalıqda konkret faktlar var. Bu məsələ məncə yekunlaşmalıdır. Avropa Şurasından sonra nə olacaq? Ondan sonra da hökumət cavab verməli olacaq. Bizə cavab vermədi, zərər çəkənlərə cavab vermədi, qətlə yetirilənlərə, ailə üzvlərinə cavab verə bilmədi, işgəncə görmüşlərə cavab vermədi, verə bilmədi cavabı və deməli, haqsız yerə həbs olunanlara, bunlar çeşidlidir də, bu təsnifat o qədər genişdir, bunlara cavab verə bilmədi. İndi daha örgəncəlidir, Avropa Şurasına məruzəçi cavab verəcək və həm də Allaha, millətə, şəhidlərə, o qətlə yetirilmişlərin bir çoxu da şəhiddir. İndi ola bilər ki, bir qismini hesab eləməyiblər bu öz yerində və onlara mütləq və mütləq onların ruhlarına cavab verməli olacaq. Və bu cavab da çox yaxında olacaq. Siz hakimiyyət cavab verəcək, verməli olacaq dediniz, amma mən biraz konkretləşdirmək istəyirəm. Doğrudanmı, yəni ölkə prezidenti İlham Əliyevin bütün bu baş verənlərdən, bu səviyyədə gedən ictimai müzakirələrdən, ölkəni silkələyən bu hadisədən xəbəri yoxdur? Yəni ən azı bu müzakirələrdən xəbərdar deyil. Bilirsiniz, olmamış olmaz. Yəni mən bu qənaətdəyəm. Nə üçün ona görə ki, bütün məlumatları ya təhrif olunmuş şəkildə, ya natamam şəkildə, axır ki, belə də bir konkretləşməmiş şəkildə o da olsa belə onu çatdırırlar da, şübhəsiz çatdırırlar. Bu məsələlərlə bağlı indiki bu 9 aylıq, artıq 9 ay oldu səhv eləməmsə, 3-cü ay, 11-ci ay belə də 9 ay oldu və bu müddət ərzində də gedən bu proseslərdən xəbəri olmaya bilməz. Məlumatsız ola bilməz. Amma münasibət bildirmir, niyə görə? Bəlkə iş çoxdur, bəlkə indi artıq yeni deməli, işlər var, Zəngəzur dəhlizinin açılması var, Laçın dəhlizinə bizim gedə bilməməyimiz var, Rusiyanın diktələri var, mövcud vəziyyət var, durum var və iş həddən artıq çoxdur deyə və həm də burada ordunun missiyası həddən artıq böyükdür. Azərbaycan dövlətçiliyinin həqiqətən tam təmsilçisi Azərbaycan ordusudur, silahlı qüvvələrimizdir deyə bu silahlı qüvvələrin bu işlər açılsa, bu işlər deyilsə silahlı qüvvələrin fəaliyyətinə, onların imicinə kölgə düşəcək deyə bunu inandıra bilirlər yəqin, buna görədir. Başqa bir məsələ yoxdur. Məncə bu məsələlərlə bağlı təbii ki, son cavab verən mütləq və mütləq Ali Başkomandan olmalıdır. Onun ordusunda bu hadisələr, bu qətillər, bu işgəncələr baş veribdir və onun müqəddəs hesab etdiyi və hər dəfə and içmə mərasimində and içdiyi bayrağın üstündə bu təhqiramiz hərəkətlər olub, bu işgəncələr olub, bu zorlama hadisələri olub. Bütün bunların hamısına ən dürüst cavabı, ən doğru cavabı və qanedici cavabı o verməlidir. Mirmahud bəy, sağ, sol, yəni liberal, mühafizəkar demədən yəni konkret bir sualım var ki, Azərbaycanda bugün müxalifət varmı? Əlbəttə var. Və siz özünüzdə təbii ki, müxalifət partiyasısınız, yəni müxalifətə aid edirsiniz. Üzr istəyirəm. Bu məsələdə siz ola bilər ki, heç kəsi görmürsünüz, müxalifət hesab eləmirsiniz. Bu sizin özünün işinizdir, öz probleminizdir və yaxud öz yanaşmanızdır. Azərbaycanda müxalifət də var, kimin nə deməyinə nasıl olmayaraq. Azərbaycanda bu məsələlərlə bağlı, Azərbaycan hakimiyyətinin yanlış siyasəti ilə bağlı, Azərbaycan hakimiyyətinin hətta bəzən xəyanətə və dövləti cinayətə bərabər olan siyasəti ilə də bağlı, fəaliyyəti ilə də bağlı söz deyən adamlar da var. İndi biri biraz zəif deyir, pəltək deyir, biri biraz siz demişkən kodla deyir, şifrəli deyir, biri biraz açıq deyir, biri bir deyir ki, mütləq və mütləq bütün məsələlərdir. Bu var. Bunu görməmək sadəcə olaraq özünü görməzliyə qoymaqdır. Aydın, nə demək istəyirəm? Deməli, elə bunu bu sualı yəni bu şəkildə qoymağımın səbəbi var idi. Deməli, Azərbaycan Demokratiya və Rifah Hərəkatının, yəni artıq partiyadır, sədri Qubad İbadoğlu bir müddət əvvəl belə bir təklif edib ki, gəlin bütün müxalifət qüvvələri birləşək və tutaq ki, əgər iqtidara biz qarşıyıqsa, iqtidarın siyasətinə qarşıyıqsa, ortaya bir mövqe qoyaq, birlikdə mövqe qoyaq. Amma nədənsə onun təşəbbüsünə heç bir dəstək gəlmədi. Bu özü fikirləşməlidir də, Qubad bəy özü fikirləşməlidir, siz fikirləşməlisiniz. Yəni siz xəbərdarsınız da yəqin ki, təklifdən. Siz, məsələn, belə deyək də, siz sual müəllifi olaraq siz fikirləşməlisiniz ki, bu məsələ niyə belədir, təhlil, yəqin sizin də özünüzdə məxsus cavabınız var. Məndən bu soru canlı yayımda bir dəfə soruşmuşdular, salamlayıram buradan Qubad bəyə də. Mən dedim ki, haçan necə filan, dedilər belədir, dedim axı, elə yaddan onun müsavatdan ayrılmasının il dönümü təzə bitib axı.
Yəni bu məsələlərə baxanda deyəndə bu məsələləri gəlin parçalanaq sonra birləşərik. Belə olmur axı. Bu adamlar yəni bu cür olmur. Yaxud dünənə qədər məsələn deyək ki, Elçi bəy komandasında olan Elçi bəyin təyin elədiyi və yaxud Elçi bəy təyin edənə qədər də xeyli təyinatlar axı İsa Qəmbər tərəfindən olmuşdu bir ay müddətində. Onu təyin elədiyi adamlar indi belə soraqları başqa-başqa yerlərdən gəlir, başqa cür olur. Yaxud dünən bir partiyadaydıq, indi ayrılmışıq, mən də öz partiyamı yaratmışam, indi təklif edirəm gəlin birləşək. Belə biraz məntiqi olmur da, yəni belə deyək. Hə, bəs niyə onda ayrılmışdıq? Hə, bu məsələlər, bu suallar çıxır ortalığa. Amma hər halda bütün kimin məsələyə necə yanaşmasından asılı olmayaraq Azərbaycan problemlərinin həlli hamının birlikdə olmasından keçir. Hətta Azərbaycanın böyük və qlobal probleminin həlli belə hər kəs gördü 44 günlük müharibədə İlham Əliyevlə belə bir yerdə olmaqdan keçdi. Deməli elə məsələlər var ki, iqtidarlı müxalifətli bir yerdə olmalısan. İndi sizin sualınız niyə elə yaranır ki, sağçı, solçu, nə bilim belə sol partiya filan, radikal və s. olmaqdan asılı olmayaraq müxalifət varmı? Hökumətin sağçı partiyası da var, solçu partiyası da var, milli düşərgəni darmadağın dağıtmaqdan ötürü planları da var, hətta yeni yaratdığı partiyalar da var və də nə bilim bu pandemiya dövründə yaratdığı və qeyd aldığı partiyalar da var, özü yaratdığı və özü, insanların özü birləşərək yaratdığı partiyalar da var bu pandemiya dövründə. Bu da hər kəs bunu gün kimi görür. Yəni, hökumətin xəttində görür, belə də görür. Olanı da görür, milli olanı da görür, milli olmayanı da görür. Aydın da biz bir müddət əvvəl, yəni bir az söhbətimizdən bir 5 dəqiqə əvvəl, 10 dəqiqə əvvəl mərhum Elçi bəyin adını çəkdik və mən bayaq sizin o biri digər bir telekanaldakı çıxışınıza da qulaq asırdım. Əslində təbii ki, yəni biz həmkar olaraq bir-birimizin yəni verilişlərinə imkan daxilində baxırıq, nəticələr çıxardırıq, səhvləri, düzləri öyrənirik. Orada bu söhbət əslində getdi. Düz, mən nəyi nəzərdə tuturam? Dövlət Baxçalının Rəcəb Tayyib Ərdoğana verdiyi hədiyyə. Yəni əslində və bundan bir neçə gün əvvəl Türk Dünyası təşkilatı yaradıldı. Yəni, əslində təşkilatın adı dəyişdi və Türk dövlətlərinin başçıları ortaq bir mövqe qoyurlar və ortaq platforma ətrafında birləşirlər. Və bu da sizə necə düşünürsünüz? Həm də Elçi bəyin ideyalarının artıq həyata keçməsidir. Bəlkə belə, mən belə düşünürəm ki, Elçi bəyin həmin ideyası o vaxt zamansız idi və indi artıq həyata keçirilməsi üçün münbit şərait yaranıb. İndi məsələn deyək ki, ruhu şad olsun bəyin. Onun ideyalarının gerçəkləşməsi məsələsi doğrudur və bu ideyalar belədir. Zamansızdır deyə indi məsələn deyək biz məni tutarlar burada öldürərlər, çıxanda qəsdi törədərlər, İlham Əliyevə bu sözü demək olmaz, hökuməti tənqid eləmək olmaz deyə mən bunu deməyim. Və yaxud deyək ki, məni hakimiyyətdən yıxacaqlar deyə Elçi bəy belədir. Bilirdi ki, onun hakimiyyəti devriləcək. Hərəkət lideri kimi deyə bilərdi, amma prezident kimi deməsi bir qədər yəni. Yox, özür istəyirəm. Ona görə də 1992-ci ilin oktyabrın sonlarında Türkiyədə olanda, bax siz xatırlattığınız hələ bu zirvə toplantısı, ilk zirvə toplantısı 92-ci ilin oktyabrında olub, sonunda olub. O zirvə toplantısında da Türk Cümhuriyyətləri dövlət başçıları iştirak edəyiblər. Sonra da onun adı müxtəlif dəyişilib, nə bilim, bu sonuncundan əvvəlki konsey olubdu, indiki də oldu Türk Dövlətləri Təşkilatı. Və bu əslində böyük bir ideyadır. Çox da gerçəkdir. Bu Elçi bəyin arzularının, ideyalarının gerçəkləşməsidir. İndi bu Elçi bəy bunu deyib deyə İlham Əliyev bunu getməməlidir. Yox. Yəni bu edilməlidir mütləq və mütləq. Zamansız məsələni zaman özü yaxud vaxtında deyilib deyilməyib məsələsini zaman özü müəyyənləşdirir. Elçi bəy zamanında deməli bu hərəkatı yaradanda da hərəkatdan öncə də Azərbaycanın işğal olunmasını deyəndə də Azərbaycan müstəqil olmalıdır, deyildim bu quruluş dağılacaq deyəndə də onun hətta özünün çiyin-çiyin onunla bir yerdə tələbə yoldaşı olub və sonradan da bir yerdə fəaliyyət göstərdikləri də deyirdilər ki, ona bu zamansız oldu, tez dedin, bunun vaxtı deyildi hələ. Bəs haçan olacaq vaxtı? Vaxtı, zamanı gələndə demək lazımdır demək, əslində məsələni yubatmaq deməkdir. Bu, o deyilmişdi ki, 92-ci ildən bu 2021-ci ilə qədər görürsüz böyük bir yol gəldi və 29 ildən sonra belə oldu da, düzdür mü? 29 ildən sonra bu gerçəkləşdi və gerçəkləşməkdə davam edir. Əslində biraz da öncədəndir və bu çox ciddi məsələdir. Millətlə bağlı, dövlətlə bağlı olan məsələləri gözləmək doğru deyil. Zamana buraxmaq doğru deyil. Bugün Bakıda bir etiraz aksiyası olub, istəyərdim ona da qısaca toxunaq. Təbii ki, 26 nəfər sosial təminat problemləri ilə bağlı əmək və əhalinin sosial müdafiəsi
Nazirliyin önündə toplaşıb və bunların bəziləri qəbul olunub. Bildiyim qədər ilə bəzilərin polis buradan dağıdıb. Yəni, hərçənd ki, polis bunu etiraf eləmir. Yəni, bunlar da təbii ki, qazilər olub. Eyni zamanda bir neçə gün əvvəl, iki gün əvvəl Gəncədə şəhidin, yəni dəfn mərasiminə, bilirsiniz, Gəncənin icra başçısı, səhv eləmirəmsə 5 kg margarin yağı göndərmişdi və bu da ictimailəşdi, çox ciddi narazılığa səbəb oldu. Yəni, Mirahud bəy, bu dövlətdə belə görünüşü yerində olmayan kadrların sayı hədsiz çoxdur ki, ən belə həssas məsələlərdə də adamları narazı salınan davranışa yol verilir. Yəni, tutaq ki, şəhidə o cür münasibət bir icra başçısı səviyyəsində, əslində Gəncə kimi, yəni az çox imkan olan şəhərdə belə münasibət və üstəlik bunun da ictimailəşməsi hər halda başucalığı gətirən bir hal deyil məncə. Maraqlı bir məsələ deyim, bunu izləyicilərimiz bəlkə də elə hamı ilk eşidəcək. Bu nazirliyin qarşısında hər gün bu aksiyalar var. Hər gün var. Dünən, məsələn, dünən və sırağa gün o nazirlikdə bir qazi özünü yüksək mərtəbədən nazirliyin öz binasından atmaq istəyirdi. Polislər yalvar yaxarına onu saxlayıblar. O nazirliyin binasında hər gün bu məsələlər ona görə var ki, məsələn, konkret bildiyim bir neçə fakt var, mənə müraciət eləyiblər. 92-ci ildə daşaltı əməliyyatında iştirak eləyən sağ qalan iki adamdan birisinin vəziyyəti gərgindir. Və övladları da, deməli, yoldaşı da xəstədir və əlildir, özü də anadan gəlmə əlildir. Ayağının biri digərindən qısadır. Deməli, bu əlil. Oğlu biri xəstədir. Bir oğlu 44 günlük müharibədə iştirak eləyib və o da qazidir, bir neçə də medal alıb. Və bunun adamın, deməli, üzr istəyirəm, hər gün buna deyirlər ki, siz narahat olmayın, siz göndərin. Deməli, sənədlərinizi göndərin, yoldaşınızın sənədlərini göndərin. Biz sizin, ya indi bu qədər səlahiyyətlər var, imtiyazlar var, tanınmış adamdır, filandır, belə. Sizin yoldaşınızın əlilliyini təsdiq eləyəcəyik. Bir gün deyirlər, belə təsdiq eləyəcəyik, bir gün deyirlər, o çatışmır, həkimlər bunu deməyiblər, onu deməyiblər. Və nəhayətdə bilirsiniz nə baş verib, axırda sırağa gün həmin nazirliyin səlahiyyətli nümayəndəsi zəng eləyib həkimə, deyib, səni oradan yox elətdirərəm. Bu nədir sən bunu göndərirsən hər dəfə, bu sənədi göndərirsən? Sənəd də olan sənəddir də. Yəni tələbə, qanuna uyğun, qanunun tələblərində uyğun olan sənəddir. Ona görə də bu məsələlər hər gün var. Polis gizlətsə də, eləsə də, o qəbullar, o deməli, əlilliyi ləğv edilmiş insanlar, özü də bunların içərisində kifayət qədər də yad var. Üzr istəyirəm, qazilər var, Qarabağ qaziləri var, döyüşçülərimiz var, sonra şəhid ailələri var, digərləri var. Bu və dediyiniz başqa nümunə, Gəncədə baş verən. Gəncədə baş verən Azərbaycan hakimiyyəti adına çox böyük ləkədir, biyavırçılıqdır və yol verilməzdir. İnsanlıq adına da yol verilməzdir. Və başa düşmürəm ki, əslində nə vaxt gözləyirlər ki, ora mütləq qara maskalı göndərməlidirlər ki, bu icra başçısını tutmaqdan ötürü, nəsə eləməkdən ötürü. İcra başçısı elə bu gördüyü işlərə görə yetərlidir də, ictimailəşdi. Mən bayaq da bunun haqqında danışmışam. Və nə bilim, 5 kg margarin yağı, 10 kg şəkər tozu, 20 kg un filan. Onu aparıb onun özünə vermək lazımdır, onun təpəsində çırpmaq lazımdır. Yəni, bu durumu Azərbaycan şəhidinə və yaxud bir, deyəsəm, yazarlardan da birisi, bəlkə də yalandır, doğrudur, onun haqqında, onun adından yazdılar. Yazdılar ki, bizim şəhidlərimizin doğulub boya başa çatdığı evlərdən, o xarabalığa oxşan evlərdən, o köhnə evlərdən reportajlar aparmaq, onların vida mərasimini orada düzəltmək lazım deyil. Dost var, düşmən var. Düşmən baxır buna. Mən biraz bir iki ifadəni bəlkə yerində demədim. Bağışlayın, bunun adı nədir? Yəni, belə münasibət olar. Onda aparsınlar icra başçısının villasından şəhəri son mənzilə yola salsınlar. İcra başçısı da münasibəti belədir, ortadadır. Və deməli, administrasiyanın da aidiyyəti adamları da bu birbaşa indi dövlət başçısına, prezidentə, Ali Baş komandına aid olan məsələlər də var birbaşa. Amma həm də bu konkret olaraq görevdə olan adamlar var, sizin dediyiniz kimi yerində olmayan adamlar da var axı. Bu biz baxırıq, biz deyirik, biz buna münasibət bildiririk və s. Aparatın rəhbəri, administrasiyanın rəhbəri görmür bunu. Təqdimat verənlər görmür. Yoxsa kiminsə bu bazısı oğludur. Dayısı oğludur, kiminsə qohumudur və yaxud bunun parası daha çox olub deyə o biri Vəliyev vardı, o Elmar Vəliyev filan da onun taleyinə oxşamasın deyə belə bunlardır. Yəni bütün bu məsələlər Azərbaycanda kadr siyasətinin yaratmaz olduğu, yanlış olduğu, Azərbaycan hakimiyyətinin təpədən dırnağa yerində olmayan kadrlarla dolu olduğunu göstərir.
Bunun da çaresi sizin suallarınızda, mənim cevablarımda deyil. Təkcə. Düzdür, mən belə bir ayrıcalıq, yəni cəmiyyətdə ayrıcalıq yaradan bir mövzuya da toxunmaq istəmirəm. Bilirsiniz, sosial şəbəkələrdə müzakirələr gedir ki, niyə bu şəhidlər ancaq elə kasıb daxmalarından çıxmalıdır, niyə Azərbaycan torpağı uğrunda qurban gedən adamların sırasında hətta adi bir JEK müdürünün belə oğlu yoxdur. Belə söhbətlər də gedir. Düzdür, əslində bu söhbətlər arzu olunan söhbətlər deyil, yəni mənim fikrimcə. Amma reallıqdır. Amma reallıqdır. Təəssüf ki, reallıqdır, amma arzu olunan söhbətlər deyil və istərsən millətdə parçalanmaya səbəb olur və sanki o vətənsevərlik duyğularını sən ölçməyə, çəkməyə başlayırsan ki, tərəzinin bu gözünə qoyasan, öbür gözünə qoyasan. Bir qazi bir yazı yazmışdı. Qısa və konkret, çox lakanik. Şəxsən tanıyıram, qohumumdur, üzr istəyirəm. Bir neçə medalı da var. Demək olar ki, elə bütün Şuşanın azad olunması ilə bağlı, Füzulinin, Cəbrayilin, bütün rayonların azad olunması ilə bağlı iştirakçı olub, yaralıdır və belə deyir ki, maraqlı bir şey yazmışdı. Yazmışdı ki, müharibə başlayır deyəsən, şəhidlər gəldi deyə biz yada düşdük. Yəni, başlamışsınız paylaşmağa. Yəni, bu paylaşımlara görə, sosial şəbəkəyə görə deyildi. Mən sifariş göndərdim ki, telefonum bilmirəm, amma oxudum onun statusunu, oxudum ki, belə ayıbdır da, yəni deməsin belə şeylər. Amma niyə ayıbdır ki? Özüm də özümə deyirəm ki, niyə ayıbdır? Əslində, bu deməlidir də bunu. Niyə doğrudan doğru? O ayrımcılar deyil ki, Ali Başkomandanın oğlu da və ona irad tutan Mir Mahmudun oğlu da döyüşlərdə olmalıdır da. Qabağda olmalıdır ki, öndə olmalıdır ki, bu işin adı budur, müharibənin adı budur. İndi siz təsəvvür edirsiniz ki, Heydər Əliyev Heydər İlham oğlu döyüşlərdə olsaydı, hamı yarışa girəcəkdi də, düzdür mü? Mənim də oğlum getsin, o nazir deyəcəkdi, mənim oğlum niyə getmir filan, belədir, belə. Bu edilməlidir də, bu elə şeylər var ki, mütləq və mütləq edilmədi. Müharibənin qanunları və tələbləridir. Və yaxud siz deyən kimi də belə. O doğrudan da elə bilirsən, bəzən elə faktlarla, kadrlarla adam rastlaşır, foto kadrlarla da belə görürsən, yaxud video kadrlarla elə bil ki, şəhidin o son mənzilində sanki onun o evi, yaşadığı ev belə dağıdılıb, orada bomba düşür. Şifirlərin dağıdılmasını görmüşsünüz, şəraiti görmüşsünüz. Hər kəs görür də bunu. Yaxşı, bunlar biz demirik, biz istəyirik ki, heç bir şəhid olmasın. Torpağımız da işğaldan azad olunsun, amma torpaq işğaldan azad olunsa şəhid də olmalıdır. Axı bu niyə elə ancaq kasıbın evindən olmalıdır, onun sırasından olmalıdır? Səfərbərliklə bağlı elə rayonlar var, o 44 günlükdə gördüm, bir ailədən dava ilə, şava ilə mütləq və mütləq səfər bəzi rayonlarda o qədər özbaşınalıq olur. İndi təzə bir səfərbərlik olacaq. O gün demişəm bunu, o səfərbərlikdə belə olacaq ki, o üzbəyüz olan düşməni məhv eləyəndən sonra Azərbaycan ordusu daxildəki düşmənlərin məhvi ilə, zərərsizləşməsi ilə məşğul olacaq. Belə şey olacaq. Bu olacaq artıq özü qanunsuz olaraq bir hərəkət eləmək olacaq. Buna yol vermək olmaz. Amma siyasət buna aparır. Münasibət buna aparır. Bəli. Mir Mahmud bəy, sizdən əvvəllər də dəfələrlə əslində bu mövzuda söhbət eləmişik və təbii ki, mən bilirəm indi mən bu fikirləri deyəndən sonra siz deyəcəksiniz, görürsən mən vaxtında belə demişdim. Görürsən mənim dediyim xətt qalıb gəldi. Yox. Söz verirəm demərəm. Hə, yəni nəyin üstünə gəlirəm? Siz bu fikrin tərəfdarısınız. Yəni eşitdiyim həm də mənim də bu aparıcısı olduğum efirdə belə bir ifadələr işlədibsiz ki, ötən il noyabrın 9-undan 10-una keçən gecə bizim işimiz yarımçıq qaldı. Yəni siz də bu fikrin tərəfdarlarından birisiniz və verilişin əvvəlində də dedik ki, biz yenə də şəhid veririk. Yəni belə görünür ki, həmin anda nələrisə düz etməmişik ki, nələrisə bitirməmişik ki, bu proseslər, problemlər davam edir. Belədir, belə deyil. Nələri daha doğrusu səhv eləmişik. Yəni icazə versəz bir kiçicik redaktə edərəm dediklərinizə. Klassik Xalq Cəbhəsi partiyasından və o zaman Azərbaycan Xalq Hərəkatının rəhbərliyindən başqa heç kəs bizim dediyimizi 10 noyabra münasibətimizi demədi. Sonralar dedilər, həmin gün demədi. İndi bir neçə gündən sonra dedi, biri nə bilim 40-ı çıxandan sonra dedi həmin sənədin. O sənədin adını bu gün müxtəlif cür deyirlər. Təzə bir adda mən tapmışam ki, bədnam 10 noyabr 2020-ci il bəyanatı. Yəni bu məsələlər, orada səhvlər yanlışlar oydu ki, biz bunu etməməliydik. İndi də yanlışlardan birisi bu edilir ki, bizi hazırlayırlar ki, sən demə, böyük sülh sazışı var, sülh sazışının haqqında heç nə bilmirik. Ya bilim, Ermənistan sülh sazışına hazırdır. Bugünün ən aparıcı əsas o
başlıq mövzuları bu olub ki, Zəngəzur dəhlizi də açıldı. Elə onun üstünə gələcəyik, bəli. Və belə, belə şeylər deyirlər. Bu elə məsələlər var ki, bunun əsası olmalıdır, deyilməlidir. Biz gün üçün demədik bunu. Biz tarix üçün və gələcək üçün dedik ki, daha nələr ola bilər və böyük bir böyük bir yanlışın bünövrəsi qoyulubdur. Böyük bir faciələrin bünövrəsi, gələcək faciələrin bünövrəsi qoyulub. Bu məsələ belədir. Adında bu cür demişdik, xəyanətdir, konstitusiya ziddir, şəhidlərin ruhuna təhqirdir və gələnlər də işğalçı sülməramlıdırlar. Bunlar işğalçıdırlar. Və indi buna da kimin necə qiymət verməsi, amma tarix ən gözəl qiyməti tarix verəcək. Bunları niyə görə dedik? O, həmin günüsün biz də başqaları kimi yasta gəlli eləyərdik, deməzdik. Və yaxud indi bugün malalama siyasətini yürüdənlər kimi deyərdik ki, bu məsələlər belə deyil, belədir. Və bunu biz Allaha xatir, Allah rızasına, millətimizin, dövlətimizin mənafeyinə və maraqlarına uyğun olaraq dedik. Zaman özü də təsdiqləyəcək ki, kim düzgün dedi, kim düzgün hərəkət elədi, kim yanlış dedi. Amma Mir Mahmud bəy, bu noyabrın 16-da baş verən hadisələrin nəticəsi də ortadadır. Yəni mən onu nəzərdə tuturam ki, Ermənistan heç bir gücdən dəstək ala bilmədi. Əksinə deyərdim ki, hətta Rusiyada müəyyən epizodlarda Ermənistana qarşı çevrildi və bunların proseslərin nəticəsi kimi artıq bugün bütün Facebookda, sosial şəbəkələrdə Zəngəzur dəhlizinin açılacağı və ya bəlkə də açıldığı haqqında söhbətlər gedir. Sadəcə bunun rəsmi səviyyədə təsdiqini gözləyirik, belə demək mümkünsə. Bax, o Laçın dəhlizində bizim vəziyyətimiz bəlli, deyilmi? Yəni, biz oraya getməyə, hərəkət eləməyə hansı məhdudiyyətlərimiz var, bunu hamı bilir. Zəngəzur dəhlizinin açılması haqqında bugünkü gedən bütün bu informasiyalar belə, toy bayram çal çağır və s. belə. Bu Zəngəzur dəhlizi ancaq bizim üçün açılır. Biz o dəhliz nədən ibarət olacaq? Bir neçə metrədən ibarət olacaq? Yoxsa Türk dünyası üçün açılır, dünya üçün açılır, İrəvan üçün açılır, Naxçıvan üçün açılır, Türkiyə üçün açılır, hətta Tehran üçün açılır və o cümlədən Çin üçün açılır, hə, dünya üçün açılır. Bundan danışmaq lazımdır. O, əgər bu olacaqsa, biz onda bunu doğrudan da o cür qeyd eləməliyik. Bu son baş verənlərlə də bağlı, 16-sında olanlarla da bağlı, baxın, ermənilərin gəbərdilənlərinin sayı bizim şəhidlərimizin sayı. İnformasiyaları bir toqquşduraq da, belə tutuşduraq. Onlarda olanların məsələlərə deyək ki, baxışı və digərləri. Burada baş verən əsas odur ki, Putinin, Kremlin mövqeyi əsas aparıcı mövqeyidir. Biz olmasaq bu məsələlər alınan deyil. Biz elə burada çox olmalıyıq. Biz burada həm sayca çox olmalıyıq, həm də uzun müddətli olmalıyıq. Bu siyasət yürüdür. Bu siyasəti darmadağın eləmək lazımdır. Biz danışa bilmərik, bu təxribatın, bunlar hökumət təxribat deyir də buna. Bu, ümumiyyətlə, bu görülən işin tərtibatçısı da, təşkilatçısı da, icraçısı da və nəticəsini yekun vuran da Putindir. Həm bizim postumuza qumbara atılır, həm də qumbara atana cavab verilmir, o öldürülmür, öldürülməlidir, o maşında partladılmalıydı. Bu adam atır, belədir. Və bizim ikinci adamımız, üçüncü adamımız, əsgərimiz mütləq bunu etməliydi. Bu edilmir. Bundan əlavə, həm də sonradan biz hazırlaşırıq ki, sən demə o Mirzayandır, nədirsə, o harada qaldı, niyə bizə təhvil verilmədi, niyə sənə təhvil verilməlidir? Adam tapşırığı uğurla yerinə yetirib, uğurla yerinə yetirdiyinə görə onun üçün hələ xarici pasportda bəlkə təşkil eləyə bilər, bəlkə vətəndaşlığı da var, bəlkə hansısa bir sənədləri də var, filan var. Sən ona nə edə bilərsən? Sən onu eləməliydin ki, o adamın əli boşa çıxsın. O ssenari müəllifinin, Kremlin qurduğu iş bütövlükdə iflas olsun. Bunu eləyə bilmədik. Biz Paşinyanla rusca danışmadan belə danışa bilərik. İlham Əliyev danışa bilər, iş görə bilər. O olar iş. Yox, ayrı buyur siyasətini yenə də Kreml eləyəcəksə, biz buradan hələlik qələbədən filandan danışmalı deyilik. Şəhidlərimiz ona görə olmalıdır ki, dövlətimiz var. Və ona görə olmalıdır ki, düşmənimiz daha güclüdür. Biraz da bizim ağlımız olmalıdır, taktikamız olmalıdır. Bakı da biraz taktikalı davranmalıdır, ağıllı davranmalıdır. Dostu düşməni seçməlidir. Hələ sən mənim dostumsan, qardaşımsan deməklə yox. Mənim millətimin düşməni mənim nə tər dostum ola bilər? Mənim təmsil elədiyim dövlətin düşməni nətər bu dövlətin və yaxud mənim dostum ola bilər? Bizim tamaşaçılardan Evliya Çələbi yazır ki, hələ də başa düşmürsünüz ki, bu oyunlar hamısı Paşinyana dərs vermək üçün idi, Putinin oyunlarıdır, özü də İlham Əliyevin əli ilə.
Bölüşürsüz belə fikir. Qətiyyən, heyf o addan, heyf o soyaddan. Övliya Çələbi, övliya çox qiymətli bir şeydir. Çələbi də bəllidir, hər kəs bilir. Mən arzu edirəm ki, əgər sən o ocağın nümayəndəsənsə, bundan addan istifadə elə. Çələbilərdənsənsə istifadə elə. Yox, özü üçün belə bir fantastik ad götürmüşsənsə, özün də nəyisə başa düş. Biz başa düşdüklərimizi deyirik. Aydın. Və qətiyyən, o bizə dərs deyil, ay millət, ay Övliya Çələbi. O bizə dərs, o Paşinyana dərs deyil, o bizə dərsdir. O bizi sülh sazişini aparmaqdan ötürüdür. Bunu başa düşmək lazımdır. Və biz də deyirik ki, bizim Putin adlı, İlham Əliyevin Putin adlı tərcüməçisi olmamalıdır. Paşinyanın Putin adlı tərcüməçisi olmamalıdır. Onlar tərcüməçsiz, tərcümansız oturmalıdırlar, problemi həll eləməlidirlər. Qafqaz bu cür xilas ola bilər. Bunun fərqində olmaq lazımdır, bunu başa düşmək lazımdır. Putin həm də Xarici İşlər Nazirliyinin kollegiyası iclasında son iclasda belə bir çıxış elədi və açığı onun deməyindən belə çıxdı ki, sərhədləri də artıq gətirmək istəyir Rus qoşunları, yəni Azərbaycan-Ermənistan sərhəddinə. Yəni bu da bizim üçün mənə elə gəlir ki, yaxşı bir perspektiv vəd eləmir hər halda. Mənə də gəlir ki, bütün bu məsələlərin hamısında İlham Əliyev nəhayətdə milli və dövlət mövqeyində və açıq şəkildə durmalıdır. Durmalıdır. Yəni, üzr istəyirəm, necə bu, deyirsiniz ki, filan kəs deyir, Zəngəzur dəhlizi açılıb. Səhərdən deyirlər də, 5-6 saatdir bu qırğın gedir bundan. Qardaş, sənin Xarici İşlər Nazirliyin var, çıxsın zəhmət olmasa desin, belə bir məsələ var. Var, yox, yoxsa, istima- var yox, ya yox? Yox, ictimai rəyi. Azdırmaq istəyirsən, nə biz yoxlaması istəyirsən, bu başqa şeydir. Sən öz xal, ki, ermənilərlə bu adamlar elə davranmırlar, bizim siyasətimiz elədir ki, nəinki bizim Azərbaycan vətəndaşı ilə elə davranırlar. Ermənini açıb buraxırlar, deyirlər, onu güllə atmaq olmaz, o bizə qumbara atana. Buraxın geçsin, sonrasına baxarıq. Putin söz verib, onu qaytaracaq bizə. Olmadı da bu. Şahin Əhmədov yazır, necə olur ki, Xankəndini yaddan çıxarırsınız, ancaq Zəngəzur, Zəngəzur. Ay, sağ ol, düz deyir. Təşəkkür edirəm ona Şahin bəyə. Allah ondan razı olsun. Bizim torpaqlarımız işğaldadır. Bizim Xocalımızda, Xocalıda 366-cı alayın əsgərinin heykəli qoyulub bu gün. O Rus əsgəri heykəli də, o Rus zabitidir filan. O 366-cı alaya işarədir. Kilsənin tikimləri orada. O kilsənin tikilməsi biz soyqırımını əcəb etmişik deməkdir. Xan kəndinə bizim sahib olmamağımız bu deməkdir. Digər ərazilərə, o qalıb 3% deyirlər, 2% deyirlər, müxtəlif faizlər deyirlər, laf belə 1%-dir. Orada olmamağımız bizim üçün utancdır, utanc. Ordumuza da yaraşmır, özümüzə də yaraşmır, belədir. Xan kəndini unutmaq olmaz, xan kəndini unutturmaq istəyirlər. Bütün baş verənlər də ona görədir. Arxa plandadır, haçan Putin istəsə, yəni haçan İlham Əliyev istəsə, onda da alacaq. Biz almışdıq da xan kəndini. Təzədən bu, həmin 10 noyabr bəyanatı ilə biz təzədən orada terrorçuları qaytardıq. Hələ indi terrorçu deyəsən, meydal veri ilə də məşğuldur. Marador Rusu ilə məşğuldur deyəsən, Rus tam Muradiyan indi gəlirlər belədir. Və bu həm də onun göstəricisidir. Çox adam axtarır ki, bu Muradiyanın, yəni Muradovun fikri, belə missiyası nədir? Missiyası o burada baş, deməli, təmsilçidir. Putinin baş təmsilçisidir. O görür bütün işləri filan və o baş təmsilçi ilə də bütün işlər görülür. Yəni sadəcə belə ifadə olunur ki, bu açığın deyimdə sosial şəbəkələrdəki Rüstəm Muradov həm Ermənistanın, həm də Azərbaycanın etibarını qazanıb. Buna görə də bu məsələlərdə yəni qeyri-rəsmi vasitəsi missiyasını həyata keçirir. Yox, qətiyyən elə deyil. Sadəcə İlham Əliyev razılıq verib və bütün görülən işlərin də hamısı, o heç vaxtı razılıq verməsə, Rüstəm Muradov Bakıya gələ bilməz, görüşə bilməz, adam apara bilməz, sonra bizim o terrorçuları apara bilməz, bizim ərazimizdə terror törədənləri apara bilməz, hətta bilmədiyimiz kiminsə meyidini apara bilməz. Yəni bu belədir. O meyid alveri də belə sıradan alveri deyil, yəqin yaxında onun da qoxusu çıxacaq. Yəni arxasında nəsə maliyyə gizlənir də, yəqin ki, hər halda belə ifadə eləmək. Hər nədirsə var, amma ciddi bir məsələ var ki, o adam meyid üçün gəlib bura. O kimin meyididir, kimin nəyinin meyididir, yəni belə deyək, doğrudan mı meyiddir və s. Və o nətər olub gəlib çıxıb bura, məsələn, bu suallar var da, bizim bu suallara cavab verən də şükür Allah, nə qədər desən, strukturumuz var. Amma bu strukturların hamısında ermənilər hakim olduğuna görə, ermənilər söz sahibi olduğuna görə də bəzi suallarımız elə göydən asılı qalır. Cavablarımız belə özümüzü qane etmir. Yəni suallar dedi, suallar doğrudan da sayı hesabı yoxdur. Elə bayaq Onuray Mirzoyanın adını çəkdiniz ki, yəni qumbara atdı, çox sakitcə də məsuliyyətdən xilas oldu, çıxdı, getdi və Xocalıda, özdə məhz Xocalıda pravoslav kilsəsi açdılar. Yəni indiyə qədər burada pravoslav kilsəsi olmamışdı. Maraqlı yazırdın, dövlət səviyyəsində bu məsələlərə bir zərrəcə reaksiya vermir. Yəni bu
ehtiyatlanmaqdır, qorxaqlıqdır, nədir? Yəni sizin izahatınız necədir? Kadrların heç birisinin yerində olmamasıdır və İlham Əliyevin bu kadrları bütövlükdə deməli o günə salmasının hesabınadır. Ona görə də burada hamı gözləyir ki, bütün suallara İlham Əliyev cavab versin. Komanda gözləyir ha. Yəni İlham Əliyevin komandası İlham Əliyevdən komanda gözləyir ki, bütün suallara o cavab verəcək və yaxud icazə verəcək ki, kimsə nəsə bir qımıldansın. Yəni hətta bizim ayrı-ayrı nazirlərin belə müstəqil şəkildə fikir bildirmək, özünü ifadə eləmək, hadisələrə münasibət bildirmək hüququ yoxdur. Konstitusiya ilə var. Təlimat, o vəzifə təlimatları ilə var. O tutduğu vəzifəyə görə var, amma yəqin ki, əlavə bir göstəriş də var ki, kimsə məsələdən danışa bilməz. Və yaxud bilirlər ki, danışsa onsuz da hakimiyyəti batıracaq deyə qoymurlar danışmağa. Görün, İlham Əliyevin vəziyyəti nə qədər ağırdır, həqiqətən ağırdır. Ha, bu biraz belə can sıxıcı vəziyyətdir. O əslində bu vəziyyətdən çıxmaqdan ötürü bəzi adamları yeribəyer eləməlidir. Amma Mir Mahmud bəy, yəni belə bir variant da mümkündürmü ki, hadisələr sadəcə məhz bizi qane eləyən şəkildə inkişaf edir, hadisələrin axarı bizim üçün yaxşıdır, sadəcə bunlar açıqlanmır. Niyə görə mən belə bir ifadə işlədirəm? Çünki bugün o separatçıların bir lideri var, Aray Karutunyan, təbii ki, siz də adını ən az eşitmişsiniz. Və belə bir ifadə işlədib ki, Azərbaycan Qarabağda bütün yolları nəzarətə götürüb. Mən panikə düşməməyə çağırıram həm vətənlərimi, amma fakt ki, belədir ki, zəruri hallar yaranması hərəkət etməyin. Bu məsələ də var. Üzr istəyirəm. Burada orada düşmən nə deyir desin. Əgər bunu deyən adamın özünün əlahiddə bayrağı varsa, orada işlər görürsə, bax siz də xatırlatdınız, təkrarladınız, kilsə tikirsə, heykəl qoyursa, sonra bərpa işləri ilə məşğulsa, Xan kəndində bu işləri görürlər də, düzdürmü? Və orduya baxırsa, baxış keçirdirsə, təltif eləyirsə, müdafiə naziri gəlib gedirsə, təltiflər olursa və s. Bu, üzr istəyirəm, bizi özümüzü niyə aldatmalıyıq? Birincisi bu düşməndir. O zaman bunu qəbul edərik onun dediyini. Onun ayağı mənim torpağıma dəyməz. Və yaxud ayağı mənim torpağımdadırsa, ancaq və ancaq cəza çəkməkdən ötürü torpağımda olmalıdır. Ya məhkəmə qarşısında olmalıdır, ya həbsxanada olmalıdır, ya da müharibə qaydalarına uyğun olaraq öldürülməlidir, məhv edilməlidir. Terrorçunu saxlayırlar, Amerikada terrorçunu bəsləyirlər. Bir Türkiyədə belə hallar olur, Öcalanı saxlayıblar orada, bəsləyirlər. Bir də bizdə belə məsələlər var ki, hə, bu məsələ budur. Yəni, dünyanın heç yerində terrorçuya bizdə olan münasibət yoxdur. Terrorçu məhv edilməlidir, məhv. Bu da qalıb belə deyəcək də, cəmaatı qorumalı da, vəd verib də filan. Nəyə nəzarət eləyir? Azərbaycan tərəfi nəyə nəzarət eləyir? Bu adam belə çıxır ki, biraz da bizim hökumətə işləyir. Nəyə nəzarət eləyirik biz? Amma Rusiya bizə nəzarət eləyir. Rusiya bizə də nəzarət eləyir, onlara da nəzarət eləyir. Ayrı buyur siyasətin qoyub ortalığa. Biz nəyə nəzarət eləyirik? Hara nəzarət eləyirik? Yəni indiki biz həftənin üzr istəyirəm, cüt günləri gedə bilərik də, rusların deyək ki, nəzarəti ilə cüt günlər hərəkət eləyə bilərik. O bizi dolayıb deyəsən. Və yaxud birisi bu günləri demişdi, belə bir açıqlama vermişdi ki, erməni bir politoloq demişdi ki, bəs belə güya ki, bizimkilər də yazmışdılar, bizim dövlət dilində yazmışdılar ki, o erməniləri təhqir eləyib. O erməniləri təhqir eləməyib, etiraf eləməlidir ki, biz zibilik. Yəni, o belə demişdi özləri üçün. Siz də, yəni, Prezident Administrasiyasının xətti ilə bu işğaldan azad olunan yerlərə səfər etmək, yollanmaq imkanı qazanan partiya sədrlərindən birisiniz. Bir vaxt da səmmi deyin, yəni həmin anlarda həmin o Şuşanı, həmin Qarabağı özümüz ki, hiss edə bildizmi? Elə oradaydım ki, özümüz ki, hiss edədim. Amma mən təkcə bir həmin an üçün demir, amma ümumiyyətlə, belə ruhən, hər mənada ki, yəni doğrudan da bu torpaqlar artıq bizimdir, bizim oldu və bir daha bura heç kim, yəni dil uzada bilməz, əl uzada bilməz və ilaxır və s. Buna mən inanıram, orduma inandığıma görə inanıram, amma orada həmin his insan kimi hissimiz belə idi. Allah da bizi, o torpaq da bizi, orada sən deyən, mən bu cür qəbul edirəm, qəbul eləmirdim. Buna görə də biz 5 metrə məsafəni görürdük. Elə qatı duman idi, sis duman idi ki, məsafə, görüntü məsafəsi bu qədər idi. Yəni belə məsafə çox dar idi. Gedib gələnə qədər belə idi. Dağlar da bizi sanki qəbul eləmirdi, Şuşa da qəbul eləmirdi. Niyə? Yəni çoxdan gəlmirsiz ona görə, belə yanaşaq yoxsa niyə? Mən belə hesab eləyirəm ki, orada həm fikir adamlar çox az idi, ona görə idi. Bir-birinə daban-dabana zidd olan adamlar idi. İndi Prezident Administrasiyası sağ olsunlar, aparmışdılar, getmişdilər. Buradan başqaları bizə də şəbədə qoşurdular, qoyma nə bilim, filan bundan gəldilər, ondan getdilər. Hə, avtobus məsələsini, ekskursiya, avtobus. Və s. belə ekskursiya edirlər, nə yaxşı. Sən də avtobusun dalıcan qaç.
Deməli erməni də bizi qoymur, fars da bizi qoymur, rus da bizi qoymur oraya getməyə. Hələ bu bəs eləmir. Burada sənin oponentlərin də yaranıb ki, hansısa bir siyasi partiyadan kimlərsə bir ağız göyçəli eləyir və deyir ki, üzr istəyirəm. Ya bunlar gediblər belədir. Sən də arzulayardın, sən də istəyərdin orada gedəsən. Amma sən başqa cür istəyirdin. Sən istəyirdin ki, yalnız sən gedəsən. Bax, bu faktlar var da, bu konkret olaraq deyilənlər var. Sən də get də bir də kim nə deyir ki, mənə qismət oldu getdim, amma mən oranı ziyarət eləyəndə də, gəzəndə də mən nə özüm deyildim, də müsahibə verməkdə idim. Mən ancaq şəhidlərimi düşünürdüm, gözümün qabağında oydu, onların o mübarizəsi idi, onların o torpağı, o Şuşanı necə işğal eləməsi anını mən qabiliyyətim daxilində yaşayırdım onu. Şəhidi də görürdüm belədir. Mən bu yaxında bir şəhid ailəsində bu il dönümündə oldum. O bir şəhid, o şəhiddir ki, üzr istəyirəm, şəkilləri də vardı da, o yaralı çiynində və hərəkət eləyir. Deməli, yaralı deyir ki, qardaşdır da, əsgər qardaşıdır. Deyir ki, məni qoy yerə, sən yaxşı döyüş. Əlbəyaxa döyüşlərdə filan da o özü həm yaralı əsgər qardaşı çiynində, həm də əlavə iki ermənini də öldürür. Amma onu da şəhid edirlər. Ancaq bıçaqlarla, soyuq silahlarla belədir və şəhid edirlər. Bunları yaşayırdı adam orada. Adam orada həm qürur duyurdu, həm də biraz da bu məsələlərdə bir yanğı vardı ki, böyük bir itki ilə də, itkimiz də var, 3000-dən artıq itkimiz var. Bunlar, bununla biz bunu aldıq, əldə elədik və bizimdir, bu torpaq bizimdir, qanımızla almışıq. Bizdən sonra da nəsillər bu məsələdə unutmamalıdırlar bunların hamısını. Yəni, yaşamalıdırlar. Mənim o şərəfli ordum, bizə şərəf verən, qürur verən o ordunun başına tərtərdə gətirilən hadisələr gətirilməməlidir. Ali Baş Komandan buna nəhayət münasibət bildirməlidir və bu işin üstü açılmalıdır. Kim olur olsun, nazir olsun, general olsun, kim olur olsun, hər kəs öz cəzasını almalıdır, mütləq almalıdır. Mir Mahmud bəy, sən bu Qarabağa səfərlərin siyasətçilər arasında sanki bir dağıdıcı faktora çevrildiyini dediniz. Amma ümumiyyətlə Qarabağ məsələsinə baxışda Azərbaycan siyasətində, yəni açıq deyək ki, kəskin fərqlər var. Məsələn, bir qrup belə hesab eləyir ki, mənim burada ən azı bu çağırdığım qonaqlarla söhbət əsnasında belə müəyyənləşdirmişəm. Bir qrup belə hesab eləyir ki, biz ilk növbədə Qarabağda hələlik işlərimizi bitirməliyik, yəni o Xankəndini, Xocalını, qalan 3% ərazini də öz suverenliyimizə daxil eləməliyik və bizim ərazilərimiz sırasına daxil eləməli, orada Azərbaycan bayrağı dalğalanmalıdır. Amma eyni zamanda bir qrup siyasətçilər də belə düşünür ki, hətta o işi bitirmədən artıq biz Zəngəzurla bağlı rəsmi qaydada dövlət səviyyəsində ərazi iddiası irəli sürməliyik. Sizin mövqeyiniz bunların arasındadır, hansı tərəfdən? Bütün məsələlərin hamısını sıralamağı doğru sayıram. Hansı ardıcıllıqla etmək mümkündürsə, paralel etmək mümkündürsə, o da edilməlidir. Azərbaycan hakimiyyətində bizim dediklərimizə, bizim təkliflərimizə ayıb olmasında belə. Burun silən yoxdur, qulaq asan yoxdur, diqqət yetirən yoxdur. Heç nəyin ki, Azərbaycan hakimiyyətində, hətta izləyicilərin içərisində görürsünüz, elə tək-tək də olsa elə münasibətlər olur ki, bu məsələlər belədir. Bizim əslində burada yekdil fikrimiz belə olmalıdır ki, o 44 günlük müharibədə olduğu kimi torpaqlar işğaldan azad olunmalıdır. Tarixi şəraitdən, tarixin bugünkü bu siyasi şərtlərdən mütləq və mütləq doğru düzgün istifadə olunmalıdır. Bunlar edilmir deyə bunları deyirik, olunmalıdır, edilməlidir deyirik. Və bu da ardıcıllıqla da məsələlər həllini tapmalıdır. Torpaqlarımızda bir nəfər də olsun terrorçu qalmamalıdır. Yəni, Azərbaycan hakimiyyətinin nümayəndələri ilə təmaslarda heç olmasa bu qalan 3% əraziyə münasibətdə bir konseptual yanaşma hiss edirsinizmi? Yəni, bu iqtidar heç olmasa özü görürmü ki, bu qalan torpaqları necə azad eləyəcək? Yəni, bu siz bunun şartlarını görübsünüzmü? Bu və ya digər məsələlərin müzakirəsində, söhbətində müşahidəm budur ki, bizim danışdıqlarımızdan qat-qat artıq danışırlar. Məsələlərə yanığı ilə də, münasibətlə də və s. Həm də istəyirlər. Yəni, belə bir istək də var. Amma ortalıqda bunu görmək biraz çətindir də, biraz bu yoxdur. Ona görə belə danışırıq. Ona görə deyirik ki, bunlar edilməlidir. Amma baxırsan ki, bəzən məsələlərə elə yanaşma var ki, o yanaşma bizim yanaşmamızdan biraz irəlidir. Hətta bunu görürsən. Yəni, sizdən uzağı da görə bilirlər, eləmi? Niyə görə bilmirlər? İmkanları var, ağılları da var, ondan sonra səlahiyyətləri də var, bütün bunların hamısı var da, düzdürmü? Biz burada sizlə uzaq başı belə deyil, yolda çıxanda əlimizdəki informasiya əsasında danışırıq. Bunun əsasında danışırıq, qabiliyyətimiz çərçivəsində danışırıq. Uzaq başı çıxacaq ki, bizi bir dövlət yol polisi belə
növbəti işıforda saxlaya da biləcək. Amma onları saxlama, hətta ondan da onlar axı üstündülər bunlar bütün. Və deyəcəklər ki, bu fikrə görə yox, sən bilədir, döndün sağa baxdın, amma sola baxmalı idin. Məsələn, belə. Bu da bu məsələlər. Bunların səlahiyyətləri də var deyə, onların dedikləri, etmək istədikləri daha inandırıcı görünür. Həyatda isə bu görünmür. Yox, reallıqda yox. Yəni onda belə çıxır ki, bütün bu infrastruktur layihələri, bütün bu hava limanlarının tikilməsi, həm də onu hesablanır ki, ermənilər fikirlərini dəyişsinlər, Allah yoluna gəlsinlər, belə biraz primitiv ifadə eləsək, adam olsunlar ki, birlikdə, gələcəkdə yaşaya bilək. Yox, biz özümüz adam kimi baxmalıyıq məsələlərə. Onlardan ermənin adam olmağı mümkün olan şey deyil. Biz özümüz baxmalıyıq ki, biz bu işləri, gördüyümüz işləri həm əlimizdə saxlayaq, həm inkişaf elətdirək. O gələcək gəlməcək, cəhənnəmə gəlsin, gələn günü də olmaz. Mənə nə onun? O gələcək bu cür gələcək. Yadınızdadır sizin, yaşınız çatar yəqin ki, Bakıda məşhur bir marşrut vardı, 106 nömrəli marşrut. Gələcək onu partladacaq yenə. Başqa bir marşrut çıxacaq, onu partladacaq, metronu partladacaq. Gələcək Bakı, Qazax yolunda, deyək ki, Gəncə, Şəmkir istiqamətində o ya da İkarusu partladacaq. Gəlib bunu eləyəcək də. Bunu bilmək lazımdır. Bu səhvlərə yol vermək lazım deyil. Mənim postuma qumbara atan, o qumbara yerə dəyib parçalanan vaxtında özü parçalanmalıydı. O partlayış olan vaxtında. Bu cür olmalıdı mənim əsgərim. O əsgərimi qoymurlar olsun belə. Mütləq və mütləq belə olmalıdır. O görür orada, təkcə müşahidə kamerası lazım deyil ki, mənə bu film göstərəsən ki, bu məsələ belə oldu. O olmalıydı ki, qumbara əlində partladılmalıydı. Hətta biraz da irəli gedərək. Düzdürmü? Bu belə olmalıdır. Yox, Moskva buna görə sən nə deyəcək? Putinin birdən ağzı yayılə bilər əsəbindən filandan belədir. Ondan sonra filan kəs belə olar, bizə çəp baxarlar ki, görək bu məsələ necə olacaq. Belə olmalı deyil. Yəni bu müharibədən çıxmış və 2020-ci ilin 9 noyabrda daxil olmaqla qələbə elde edilmiş bir ordunu 10 noyabrla imtahana çəkməzlər. Onu o qələbədən məhrum eləməzlər, etməzlər. Bunun davasıdır. Hə, indi yaxşı etmişsən bunu, belə oldu da, edildik. Gel, indi vəziyyətdən çıxaq da, yenə də çıxaq. Nə üçün? Bu dövlət bizimdir. Bu əsgərliyə getməsən də, nə bilim, övladı gizlətsən də, səfərbərliyə sən belə əhəmiyyət verməsən də, getməsən də, amma bu vətən bizimdir. Hakimiyyət də sizindir də. Amma dövlət bizimdir. Bu dövlətə də sahib durmalıyıq. Sizi də gec-tez onsuz da buna məcbur edəcəyik. Ya edəcəyik, ya da edəcəyik. Mütləq. Bizim tamaşaçılarımızdan Reyhan xanım Səlimova yazıb ki, davamız onda bitəcək ki, Rus bu bölgədən rədd olsun. Rus öz başına rədd olmayacaq, hörmətli xanım. Reyhan xanım. Rus öz başına gəlməyib bura. Onu biz gətirmişik. Hə, indi biz bir yerdə rədd olsun deməklə də getməyəcək. Bunu rədd eləməliyik burada. Siyasətimizi elə qurmalıyıq ki, onu rədd edə bilək. Bir Mahmud Bey, bu gün etibarilə Qarabağın və Azərbaycanın gələcəyi ilə bağlı nə dərəcədə niçbinsiz və ya sizi niçbin olmağa qoymayan nəsə varmı? Qətiyyən mən niçbin olmağa qoymayan heç nə yoxdur. Siyasətdir, tənqid edirəm, deyirəm. Budur belə. Mən orduma o qədər güvənirəm ki, dünyanın ən mahir ordularından biridir. Dünyada ən böyük sülh məramlı ordu Azərbaycan ordusudur. Dünyanın ən birinci yerdə olan ordusudur və bu orduya sadəcə olaraq mane olmaq lazım deyil. O orduya həqiqətən komandanlıq eləmək lazım. O ordunun içərisində olan o əskiklər var, orduya xələl gətirənlər var, xəstəliklər var, viruslar var. O virusun biri, nə bilim, nazir statusundadır, virusun biri general statusundadır, rütbəsindədir filan. O viruslar oradan təmizlənməlidir. Və salam sadəcə, çox sadəcə. Necə 44 gündə İlham Əliyev o virusları təmizlədi, başlanğıc 2 gündə Nəcməddin Sadıqov adlı virusu, mikrobu oradan götürdü və sonraki 44 gün müddətində də, yəni başlan və sona da 44 gün müddətində bir adam Zakir Həsənov adında bir adam görmədi. Belə eləmək lazımdır, onu davam elətdirmək lazımdır. Kimsənin diktəsinə yox, millətin, dövlətin mənafeyi və diktəsi, bir də həqiqətən adamın içinin özünün siyasi iradəsi və diktəsi olmalıdır. Ki biz də belə başqa fikirlərə düşmək. Mən çox niçbinəm və mütləq və mütləq biz qalib gələcəyik, qələbəmiz də tam olacaq. Sadəcə olaraq istəmədik ki, bu 365 gün itirilsin, bunu istəmirdik. Biz istəmirik ki, məsələn, bugünkü bu məsələlər olsun. İstəmirik ki, 16-sında olan şəhidlərimiz olsun. Davamlı olsun bu şəhidlər. Bunları istəmirik. Bugün də istəmirik. Bunlar olsun. Biz hələ, məsələn, deyək, indi
kimin nə deməyindən asılı olmayaraq da, nə qədər məhdudlaşsa da eləsə də, hər kəsin bir övladı, qohumu, əqrəbası filanı var. Biz də bilirik bunları, harada nə var, necədir, orada vəziyyət necədir, burada vəziyyət necədir. Mən ad çəkmirəm indi hərbi terminologiyada bu en hərbi hissəsində vəziyyət necədir filandır. O cümlədən bizim ərazilərimizdə də vəziyyət necədir, üzr istəyirəm, bunları bilirik. Amma bunları normal bir məcrəyə gətirmək və həll etmək lazımdır. O qədər nişminəm ki, sizlə görürüm, sizi görüb, siz məni görürdüyünüz kimi, varlığıma inandığım kimi inanıram ki, çox yaxın zamanlarda mütləq və mütləq hər şeyi həll edəcəyik. Bu dediyimiz nöqsanları da aradan qaldıracaq. Sadəcə bir istək lazımdır. Çox sağ olun. Təşəkkür edirəm Mir Mahmud bəy studiyamıza qonaq gəldiyinizə görə. Mən təşəkkür edirəm. Sağ olun. Bildiklərinizi və bizi izləyənlərin bildiklərini onlara dedim və onları da bəlkə yordum. Bəlkə kiminsə xəttində də dəydim. Ona görə də bağışlasınlar. Üzr istəyirəm. Allah amanında qalın. Sağ olun. Təşəkkür. Sağ olun. Hörmətli Hürriyyət TV tamaşaçıları, siz də bugünkü efirimizdə fəal iştirak etdiyinizə görə suallarla, replikalarla sizə də təşəkkür edirəm. Həftəmiz başa çatır. İnanıram ki, hər şey bundan sonra Azərbaycan xalqımız, millətimiz üçün yaxşı olacaq və mən təbii bir xahişi bir daha çatdırıram ki, yayımlarımızı bəyənin, paylaşın ki, səsimiz, sədamız, faydalı fikirlərimiz daha geniş, daha böyük auditoriyalara çatsın. Çox sağ olun, təşəkkür edirəm. Növbəti həftələrdə görüşənə qədər. Sağ olun.